Qaynanası tərəfindən ailəsinin dağıldığını iddia edən Gönçə və anasına qarşı tərəf nə cavab verdi? Çaynıqı oradan qoymurdum ki, onu gətirə oraya qoya. Onun qavağında mən elə qulluq eləmişəm. Gönçənin uşağı dünyaya gələndə xəstəxanada. Siz və oğlunuz niyə getməmişsiniz ora? Getməmişdik. Bizi yaxın mı qoyarlar? Mənim qaynanam dedi ki, mənə xəstə gəlin lazım deyil. Ona görə də anam... Heç bizim öyə gəlməmiş. Bu məsələ həllini tapacaqmı? Qudalar arasında yaranan anlaşılmazlıq həll olunacaqmı? Sabah saat 12:50-də AFƏT Rahil qızının təqdimatında.